Görüşürüz. Komanda salam. Axşamınız xeyir olsun. Səsim eşidilir. Zəhmət olmasa deyərdiniz. Bəli. Aha, çox sağ olun. Deməli, komanda. Komanda, xanımlar yığışsın. İndi mən təlimi başlatacağım. Komanda, bildiyiniz kimi bizim, deməli, geçen katalogda İlhamə xanım rütbəsini açdı. 22% baş menecerliyi təsdiqlədi. Biz İlhamə xanımı bugün təbrik edəcəyik sertifikatla. Və onun komanda üzvləri də var ki, çox məqsədli, çox əzimli xanımlardır. Onların da faizləri qalxıb. Yüksək faizlərə qalxıblar. Onları da inşallah ki, təbrik edərik. Və digər komandamızın üzvləri də var. Onların da faizləri qalxıb. İnşallah ki, onların hər birini sertifikatla təbrik edərik. İnşallah hər kəsə qismət olsun. Hər kəsə bu gündən faizlərə qalxmağı, yəni uğur nərdivanına yüksəlməyi arzulayıram. Çünki biz bura gəlmişik işləməyə, üç məqsəd, üç şərti yerinə yetirib buradakı imkanları qazanmağa. Bilirik ki, bizim biznesimiz də mal dövriyyəsidir. Dövriyyələr getməlidir ki, bizim burada faizlərimiz qalxsın. Biz uğur nərdivanını daha yüksək pillələrinə qalxaq. Belə komanda, mən başlayıram. Birinci növbədə İlhamədən başlayacağım. Bir dənə zəhmət olmasa deyərdiniz. Ekran məndə görsənir və səsim eşidilirsə mən başlayardım. Bəli, Afəla xanım, ekranda görsənir, səsiniz də yaxşı gəlir. Ha, Davam çox edin. sağ olun. Çox sağ olun. Deməli, İlhamə xanım 22% açıq rütbədə direktor oldu. Sponsoru Gülmən xanımdır. İlhamə xanım çox məqsədli, çox əzimli xanımdır. Bir ildir bu biznesdədir. Səhv eləmirəmsə bir ildən bir il olar. Mart ayında desəm qoşulmuşdun. İlhamə, səhv eləmirəmsə belədir. İlhaməni təbrik edirəm. Çox əzimli, çox məqsədli xanımdır. Məqsədindən dönmədi. Deməli, nə qədər çətinliklər olsa da yenə yolundan dönmədi. Motivasiyadan düşsə də yenə özünü topladı və məqsədinə çatdı. Çünki o əzimlə çalışırdı, o səbirlə çalışırdı. İkinci işi olsa da yenə də məqsədindən dönmədi, əzimlə çalışdı və məqsədinə çatdı. İnşallah ki, daha da yüksək vəzifələrdə, rütbələrdə səni təbrik edərəm İlhamə. Uğurların bol olsun. Sənin komandan çox, çox məqsədli, çox güclü xanımlardır. İnşallah ki, onlar da sənin ardınca belə faizlərə yüksəlib rütbələr açarlar. Bir daha təbrik edirəm. Uğurların bol olsun inşallah. Sonra bizim İradəmiz var komandamızda. Çox məqsədli, çox güclü xanımdır. Üç uşaq anasıdır. Rusiyadan qoşulub bu biznesə və menecer vəzifəsinə qalxdı. Menecer rütbəsini qazandı. İnşallah ki, tezliklə baş menecerliyin rütbəsini qazanarsan, biz səni təbrik edərik. Məqsədi odur ki, bu biznesdə ailəsinə rütbəsini atsın və ailəsinə dəstək olsun və övladlarının arzularını həyata keçirsin. İradə, səni təbrik edirəm. Sənə bol bol uğurlar arzulayıram. Daha da yüksək rütbələrə, faizlərə, rütbələrə inşallah. Bunun üçün nə etmək lazımdır? Əlbəttə ki, dayanmaq olmaz. İşləmək lazımdır. Necə işləmisinizsə, yenə də davam etmək lazımdır. Sonra Xədicəmiz var. Xədicəmiz də Rusiyadan qoşulub. Xədicə, səni də təbrik edirəm. Xədicə də menecer vəzifəsinə yüksəlib. İlhamə deyib, Xədicənin də sponsoru. Xədicə, səni ürəkdən təbrik edirəm. Xədicə çox məqsədli xanımdır. Arzular, xanımlar, arzuları çoxdur. Həqiqətən də hər kəs burada rütbələr açıb yüksək gəlirlər qazanmaq, ailəsinə dəstək olmaqdır. Xədicəmiz də onlardan biridir. Xədicə çox məqsədlə çalışır. Biznesi tam başa düşüb. İnanıram ki, tez bir zamanda rütbəsini açacaq. Xədicə, bir daha səni təbrik edirəm. Uğurların bol olsun inşallah. Arzu Qasımova var. Arzu Qasımova İlhamə xanımın dəvətlisidir o da. Rusiyadan qoşulub bu biznesə. 12% olub. O da menecerliyini təsdiqləyib. Arzu, səni də təbrik edirəm. İnşallah daha da yüksək uğurlar, nailiyyətlər qazanarsan inşallah ki, bu biznesdə. Ləyaqət xanım var. Ləyaqət xanım ikinci iş kimi çalışır. Çox məqsədli xanımdır. Biznesi tam başa düşüb. Ləyaqət xanım demək
menecer vəzifəsini təsdiqlədiyinə görə mən də onu da təbrik edirəm. İlham Əli dəvətlisidir. Ləyaqət sənə bu yolda bol bol uğurlar arzulayıram. İnşallah ki, ləyaqətin səhv eləmirəmsə evindəkilər ona inanmırlar. Yəni ki, bu biznesdə deyirlər ki, bu biznes yalandır. Ləyaqətin də məqsədi odur ki, tez bir zamanda rütbəsini atsın və evindəkilərin, yəni ki, özünü sübut eləsin ki, buradakı imkanlar necə doğrudur. Ləyaqət səni təbrik edirəm. Uğurların bol olsun. Maşallah olsun, xanımlarımız çoxdur. Mən ola bilər ki, çaşıram. Fəridəmizi də təbrik edirəm. Fəridə də menecer vəzifəsinə yüksəlib. Fəridə də Rusiyadan qoşulub. Fəridə çox məqsədli xanımdır. Fəridə maşallah olsun biznesi tam başa düşüb. Fəridə demək olar ki, bu komandada ən çox sevdiyim xanımlardan biridir. Çünki məqsədinə, əzminə heyranam mən. Fəridə, səni təbrik edirəm ürəkdən. İnşallah ki, tez bir zamanda arzularına çatarsan, bu biznesdə uğur qazanarsan, övladlarının özünün arzularını gerçəkləşdirərsən. Xəyalə xanım səhv eləmirəmsə Azərbaycandan qoşulub. Xəyalə xanım, sizə təbrik edirəm, 9% olmuşuz. Deməli, tez bir zamanda inşallah menecerliyi və baş menecerliyi təsdiqləyərsiniz. Bunun üçün nə etmək lazımdır? Əlbəttə ki, dayanmaq olmaz, işləmək lazımdır. İşləyən, zəhmət çəkən hər kəs öz nəticəsini, öz bərrəsini, zəhmətini bərrəsini görür. Bundan da böyük uğurlar inşallah ki, tez bir zamanda imza atarsınız. Siz belə baxın, belə təbrik edərik. Ha, Vəsilə xanım var. Vəsilə xanım çox sevdiyim, çox mehriban xanımdır. Vəsilə, səni buradan təbrik edirəm. Əgər buradasansa, bundan da yüksək zirvələrə qalxmağı, səni yüksək faizlərə qalxmağı, rütbələr açmağı sənə arzulayıram. Çox pozitiv bir xanımdır. Xətrini çox istəyirəm. İnşallah ki, tez bir zamanda Vəsilə öz arzusuna çatar. Vəsilə, buradan səni səmimi qəlbdən təbrik edirəm. Bəstəfa xanımı da təbrik edirəm. Bəstəfa xanım 9%-ə qalxıb. Komanda mənim səsimi eşidilir. Bəlkə də özüm özümə danışıram burada. Bəli, bəli, eşidilir. Buyurun. Aha. Bəstəfa xanım, sizi də təbrik edirəm. 9%-ə qalxmışsınız. Bəstəfa xanım deyəsən Azərbaycandan qoşulub bu biznesə. Maşallah olsun ki, İlhamənin həm Azərbaycanda komandası var, həm Rusiyada komandası var. Həm çox məqsədli, çox əzimli xanımlardır. İnşallah tez bir zamanda siz də İlhamə kimi baş menecerliyi təsdiqləyərsiniz, açıq rütbədə direktor olarsınız və ondan da yüksək vəzifələrə nail olarsınız. Bəstəfa, səni də ürəkdən təbrik edirəm. Bundan da yüksəklərə inşallah əzizim. Aygün xanımı təbrik edirəm. Aygün xanım Azərbaycandan qoşulub Aygün xanım bu biznesə. İlham Əli dəvətlisidir. 9% olmuşsan. İnşallah ki, gələn kataloq səni, bu kataloqda inşallah ki, menecer vəzifəsində bax belə sertifikatla səni tezliklə təbrik edəcəm. Uğurların bol olsun. Sonra Günel xanım var. Günel xanım, səhv eləmirəmsə, Azərbaycandan qoşulub Günel xanım bu biznesə. Xanımların çoxsunu tanıyıram. Çox mehriban, çox mehriban, pozitiv, əzimli xanımlardır. İnşallah ki, hər kəsə arzulayıram buradakı rütbələr açmağı, buradakı uğurları qazanmağı. 6%-də inşallah ki, Günəli kataloqumuzun sonuna qədər 9%-də olaraq və yaxud 12% olaraq təbrik edərik. Uğurlarınız bol olsun, gözəl xanımlar. Sonra Lamiyə Hüseynova. Xədicənin dəvətlisidir. Xədicənin dəvətlisi, deməli 6%-ə yüksəlik. Maşallah olsun Xədicə. Mən deyirəm Xədicə inşallah ki, komanda baxın burada deyirəm, həqiqətən də bu belə də olacaq. Çünki mən Xədicəyə inanıram. Çox məqsədli, çox əzimli, çox səbirli insandır, xanımdır. İnşallah ki, Xədicə tez bir zamanda öz rütbəsini açacaq. Lamiyən də inşallah ki, kataloqun sonuna qədər 9% və 12% olaraq təbrik edərik. Uğurlarınız bol olsun, gözəl xanımlar. Bundan da yüksək nailiyyətlərə inşallah ki, imza atarsınız. Nuray xanımdır. Nuray da Xədicənin dəvətlisidir. Xədicə, səni ürəkdən təbrik edirəm. Sənin dəvətlərin, sənin komanda üzvlərindir. Xədicəmiz yenidir, amma yeni olmağına baxmayaraq uşaq komanda üzvləri var. Onlar da faizlərə qalxırlar. Həqiqətən də Xədicə yəni qürur duyulası bir partnyordur. Mən səndən bir daha qürur duyuram buradan. Səni səmimi qəlbdən təbrik edirəm. İlhamə, həqiqətən də çox şanslı bir insansan, şanslı bir xanımsan ki, sənin komanda üzvlərin bax belə məqsədli, əzimli və necə deyirlər, çalışırlar. Həqiqətən də çalışırlar. İnşallah ki, çalışdıqlarına görə zəhmətlərin bəhrəsini tez bir zamanda görərlər. Nuray da səmimi qəlbdən təbrik edirəm. İnşallah ki, kataloqumuzun sonunda 9% olaraq təbrik edərik və yaxud da ki, inşallah tez bir zamanda menecer rütbəsini təsdiqləyər. Günayda Xədicənin dəvətlisidir. Günay, səni də təbrik edirəm. 6% olmuşsan. İnşallah ki, tez bir zamanda çalış. Həm sənin güclü sponsorun var. İnşallah tez bir zamanda sən də 9-12% daha da yüksək rütbələrə, faizlərə qalxarsan və inşallah tez bir zamanda rütbəni açarsan. Bunun üçün hər şey əlimizdədir, bizim əlimizdədir. Biz istəsək bunu əlbəttə ki, alındırarıq. Günayı da bir daha səmimi qəlbdən təbrik edirəm.
Salatın səni təbrik edirəm ürəkdən. Salatın İlhamənin dəvətlisidir. Çox mehriban xanımdır. Ümumiyyətlə bu xanımlara mənim hörmətim çoxdur. Çünki onların əzmini, onların gücünü, onların sponsoru olan hörmətini, sevgisini mən bu kataloqda, keçən kataloq ərzində gördüm və onlara heyran qaldım. Təbrik edirəm. İnşallah ki 3% nədir ki, hələ ki 6, 9, 12, daha da 22% tez bir zamanda çatarsan. Bunun üçün əlbəttə ki özün də bilirsən ki işləmək lazımdır. İnşallah tez bir zamanda sən bu faizlərə qalxarsan və səni də belə baş menecer olaraq təbrik edərik. Uğurların bol olsun əzizim. Və Fidan. Fidan Ağayeva, səhv eləmirəmsə Fidan xanım Azərbaycandan qoşulub bu biznesə. Demək, İlhamənin dəvətlisidir. Fidan, səni də səmimi qəlbdən təbrik edirəm. İnşallah Uğur Nərdivanın birinci addımını atmışsan sən. Daha da yüksək nailiyyətlər inşallah tez bir zamanda qazanarsan. Necə gəlib bu 3%-ə çatmışsansa, bax bu cür, bu dərəcə, bu şəkildə işləsən, inşallah tez bir zamanda digər faizləri də təsdiqləyərsən və rütbəni açarsan. Səni səmimi qəlbdən təbrik edirəm. Sən çox şanslı bir partnyorsan ki, sənin İlhamə kimi sponsorun var. Aha, Aytac Məmmədova. Aytac, səhv eləmirəmsə, Aytac Rusiyadan qoşulub bu biznesə. Aytac, səni də təbrik edirəm. Aytac Fəridənin dəvətlisidir. Bəli, Fəridənimiz də çox məqsədli, çox əzimli xanımdır. Aytac, həqiqətən də sən çox şanslı bir xanımsan ki, sənin Fəridə kimi sponsorun var. Fəridənimizin də xətrini çox istəyirəm. Çünki çalışqan, əzimli xanımları həqiqətən də çox xətirlərini çox istəyirəm. İnşallah ki, daha da yüksək faizlərə qalxarsan. İnşallah bu biznesdə tez bir zamanda uğur qazanarsan. Sən buna layiqsən. Təbrik edirəm səni səmimi qalbdən. Sonra xanımlar, bunlar təbrik elədiyim xanımlar, bizim İlhaməmizin dəvətləridir, İlhamənin komanda üzvləridir. Komanda şəklində çox əzimli, çox dayanmadan çalışdılar. Mən onların həqiqətən də əzminə heyran qaldım. İnşallah ki İlhaməyə söz verəcəm. İlhamə, buyur sənə söz verirəm. Sən də zəhmət olmasa səsini çıxar. Əgər mümkünsə komanda üzvlərimi təbrik edərdim bir daha. İlhamə işdədir. Zəhmət olmasa mikrofonları bağlayın xanımlar. İlhamə, əgər sən danışa bilərsənsə, mən istəyərdim sən də komanda üzvlərini buradan təbrik edəsən. Xanımlar, zəhmət olmasa mikrofonlara dəyməyin. Səslər qarışır. Mən tapa bilmirəm kimin mikrofonu burada açıqdır. Mahizər, burada sənsə mikrofonları bağlayarsan, zəhmət olmasa bacım. İlhamə bəlkə də yazır. Aha, salam. İlhamə, salam. Çox istəyir, danışa bilmirəm. Yaxşı, olsun, eyib yoxdur. İlhamə işdədir, işdə olduğuna görə danışa bilmir. Baxın, İlhamə işdə olsa da yenə də işinin başındadır. İşinin bir dəqiqə olsun belə işini buraxmır. Olsun, İlhamə, eyib yoxdur. Eyib yoxdur. Mən bir daha hamınızı təbrik edirəm xanımlar. İnşallah uğurlarınız bol olsun. Bundan da yüksək faizlərə, yüksək rütbələr açarsınız, yüksək faizlərə qalxarsınız. Bunun üçün əlbəttə ki bilirik ki, nə etmək lazımdır? Üç şərti üçün də yerinə yetirmək lazımdır. Üç şərti yerinə yetirən insan tez bir zamanda burada uğur qazanır. Və gəlirəm Fatimə xanıma. Fatimə xanım mənim komanda üzvümdür, ülkərimin dəvətlisidir. Fatimə, səni buradan təbrik edirəm. Özü öz gücünə, öz əzminə 3% oldu. Uğur nərdivanının birinci pilləsini qalxmış oldu. İnşallah ki çox canlıdır, çox sevinir. İnşallah ki digər pillələrdə tez bir zamanda qalxarsan, burada uğur qazanarsan. Fatimə çox istəyir ki buradan uğur qazansın. Bu biznesə çox inanır. İnanırsız o danışanda bilmirəm mən o xanımı o qədər arzularım o qədər ona sonsuzdur ki, çünki o bu biznesdə qazanmaq üçün belə ona desən ki yatma yatmaz, yəni o dərəcədə bu biznesə inanır. İnşallah ki tez bir zamanda uğur qazanar. Fatimə, səni ürəkdən təbrik edirəm. 3% olmuşsan. İnşallah kataloqun sonuna qədər səni 9%-də olmağı arzulayıram. Belə komanda, indi məndən bu qədər. Mən sözü verirəm Fəxriyə xanıma. Fəxriyə xanım komanda üzvlərini faizlərə qalxıb onları təbrik eləsin. Buyur Fəxriyə xanım, əgər setdəsənsə. Salam komanda, hər vaxtınız xeyir olsun. Bağışlayın əlavə səslər üçün. Mən hal-hazırda işdəyəm, amma istəyirəm ki, mən də komandamda olan alovları təbrik edim. Əvvəlcədən istəyirəm İlhamə xanımı təbrik edəm. Həqiqətən İlhamə xanım o qədər, necə deyim, məqsədli, o qədər gözəl xanımdır ki, İlhamə xanım, mən sizi təbrik edirəm. Sizin komandanızı təbrik edirəm ki, sizin kimi xanımın, sizin kimi də komandası var. Həqiqətən sizlə fəxr ediləcək bir xanımsınız. İnşallah ki, sizi növbəti dəfə qızıl direktor olaraq təbrik edərik komandanızla birlikdə. İndi xanımlar, mən bura komandamda faizə qalxan xanımları bir-bir göndərib təbrik edəcəm Allahın izni ilə.
Mən indi göndərim bunları gözləyən xanımlar. Və hər birinə təqdim edəcəm. Belə xanımlar, mən istəyirəm ki, ilk öncə Mətanət xanımı təbrik edəm. Mətanət xanım özünün 50 yaşı olsa da, Mətanət xanım aramızda Azərbaycandan qoşulur. Mətanət xanım bir neçə aydır ki buradadır. Əvvəllər biraz necə deyim, soğuk yanaşdı, amma hal-hazırda Mətanət xanım işinə deyərdim ki 4.50 yapışıb. Mətanət xanım bu kataloqda bizim 6% oldu komanda şəklində. Mətanət xanım çox məqsədli xanımdır. İnanırsınız ki 50 yaş olduğuna baxmayın. Mətanət xanım deyərdim ki məndən daha yaxşı, daha həvəslidir. Bu işi daha çox istəyir. Bəlkə də başqalarından da həqiqətən fəxr edəcək bir xanımdır. Mətanət xanım, mən sizi təbrik edirəm. Ola bilsin ki, hal-hazırda Mətanət xanım burada yoxdur. Və təlimin təkrarını dinləyəcək, eşidəcək. Mətanət xanım, mən sizi təbrik edirəm. İnşallah arzu edirəm ki, arzu etdiyiniz pillədə olasınız. Həqiqətən buna dəyərsiniz. Siz bunu çox istəyirsiniz. Mən də sizinlə bərabər istəyirəm. Və ondan əlavə Azayda xanımı təbrik etmək istəyirəm. Azayda xanım bəlkə də xanımlar komandamızda hamımızdan yaşca böyükdür. Azayda xanımın 50 yaşı var, 2 oğlu var, 3 nəvəsi var. Azayda xanımın 60 yaşı olmasına baxmayaraq, Azayda xanımda olan həvəs, Azayda xanımda olan bu işdə sevgi, həqiqətən də bu işdə qazanmağı istəyən bəlkə də yeganə xanım, necə deyərdim ki, Azayda xanımdır. Mən hər gün Azayda xanımın səsini eşitməsəm, özümü pis hiss edirəm. Hər gün Azayda xanım zəng edir. İnanırsınız ki, biz hər gün canlı bir saat təlim keçirik. Azayda xanım özü yeni olmasına baxmayaraq ki, kataloqdur ki, aramızda var. Azayda xanım gələn bir gündə bu işi başa düşdü, start proqramına qoşuldu. Hər dəfə özünün şəxsi 100 bebesini edərək, özündən əlavə, bir inanırsınız ki, özü ilə bərabər 4 dənə dəvətlisi də var. Onu da deyəcəm, Aysel xanım düzdür, böyük qruplarımızda hələ ki yoxdur. Onun işi çox olduğundan vaxt ayıra bilmir. Aysel xanım da onun özünün gəlinidir. İlk dəvətlisidir. Aysel xanım da özünün 150 bebesini edərək 3%-ə qalxdı. Həm Azayda xanımı, həm də Aysel xanımı təbrik edirəm. Onlar həqiqətən ikisi bir evdə, bir ailədə yaşamasına baxmayaraq bu biznesi çox istəyirlər və mən də inşallah ki, inanıram ki, onlar burada uğur qazanacaqlar. Ən birinci Azayda xanım, sonradan da əlbəttə ki, Aysel xanım. Hər ikinizi təbrik edirəm. İnşallah ki, sizi burada direktor, qızıl direktor, baş qızıl direktor olaraq təbrik edərəm. Azayda xanımın məqsədi brilliant direktor olmaqdır. Əlavə səslər üçün bağışlayın xanımlar. Və keçək Rəvanə xanıma. Rəvanə xanımı təbrik etmək istəyirəm. Rəvanə xanım gənc bir qızdır. 24 yaşı var. O da komanda şəklində 3% olub. Rəvanə xanım gözəlməsi təbrik edirəm. Hələ siz həyatın önündəsiniz. Baxın, siz çox gözəl vaxtda başlayıbsınız. İnşallah ki, gələcəkdə burada brilliant direktor olarsınız. Nərmin xanımı təbrik etmək istəyirəm. Xanımlar, Nərmin xanım çox gənc bir qızdır. Neçə? 33 yaşı var, Azərbaycandan qoşulub. Nərmin xanımın 4 evladı var. Nərmin xanımın 4 evladı olmasına baxmayaraq, onu Azərbaycanda necə deyirlər bilmirəm. Üçlük, 3 uşağı birdir, biri də ki, təkdir. Bu işin qabağında həm də özü müəllimədir. Müəllimə olsa da, 4 uşaq anası olsa da, Evdar xanım olsa da, həqiqətən Nərmin xanım da çaba göstərir. Artıq Nərmin xanım da bu biznesi başa düşüb. Nərmin xanım da bu kataloqumuzda 3% oldu. İnşallah ki, Nərmin xanım da istədiyi rütbədə olar. Həqiqətən Nərmin xanım sizə əhsən deyirəm. Bu qədər işin qabağında vaxtım yoxdur demirsiniz. Çatdıra bilmirəm demirsiniz. Çalışdığı qədər təlimlərdə iştirak edir. Atılan məlumatlardan yaranır. Suallar verib öyrənir. İnşallah ki, inanıram ki, yaxın bir zamanda Nərmin xanım da burada öz rütbəsini açacaq. Biz də onu burada təbrik edəcəyik. Ayşan xanımı təbrik etmək istəyirəm. Ayşan xanım da Azərbaycandan qoşulub. 3 evladı var. 3 uşaq anasıdır. Evdar xanımdır. Heç bir yerdə çalışmır. 3 evladı körpə olmasına baxmayaraq, Ayşan xanım çalışdığı qədər həmişə təlimlərə qoşulur, suallar verir, rekrutin yollarını öyrənir. Demək olar ki, səhifələr üstündə işləyir, məqsədli xanımdır. İnşallah inanıram ki, Ayşan xanım da, yəni özüm qədər inanıram ki, bu biznesdə uğur qazanacaq. Ola bilsin ki, unutduğum xanımlar oldu. Baxın, onların hər birinə baxın. Hər birinizi təbrik edirəm. Bunlar mənim alıvlarımdır. Və qaldı Ənarə xanım. Ənarə xanım isə Rusiyadan qoşulub. Ənarə xanımın 2 qız evladı var. Ənarə xanım da Evdar xanımdır. Ənarə xanım mənimlə yaşıddır. Məqsədli xanımdır. Heç bir yerdə çalışmayıb.
Düz yeni gələndə 50 baldan başlamışdı, amma Anayra xanım hər gün çatlar atılan məlumatlardan yararlanaraq, təlimlərdə iştirak edərək, 150 bebeğin üstünlüklərini öyrənərək, öz şəxsi 150 bebesini etdi və ilk uğur pilləkəninin ilk pilləsini atdı. Xanımlar, bu 3%, 6% vallahi özü bir rütbədir. Mən 3% olanda o qədər sevinmişdim ki, Anayra da mənim kimi 3% olanda deyir elə bildim ki, dünya mənimdir. Nəinki də sizi 3%, mənim alovlarım, hər birinizi qızıl direktor olaraq, mən hər birinizi təbrik edim. Birincisi qızıl direktorluğu arzulayıram, amma məqsədiniz sizin brilliant direktor olsun. Hər birinizi təbrik edirəm, Fayza Qalxan xanımların hər birini təbrik edirəm. Fəxr edirəm ki, belə bir komandadayam. Fəxr edirəm ki, komandamda belə məqsədli xanımlar var. Həqiqətən, Arfleyim, necə deyim, gözəl bir yerdir, olduğumuz yerin qədrini bilək. Hər birinizə Arfleyimin bizə, necə deyim, qızlar, vəd etdiyi imkanların hər birini arzulayıram ki, siz də ala istifadə edəsiniz. Siz də burada uğur qazanasınız, qazandığınız pullarla evlər alasınız, maşınlar alasınız, arzularınızı çin edəsiniz. Kim hansı arzu ilə, hansı niyyətlə bu biznesə qoşulubsa, inşallah ki, hər birinə nail olsun. Məndən bu qədər xanımlar, sağ olun, gecəniz xeyrə qalsın, mən işləyəm, ola bilsin ki, mən çıxa bilərəm. Çox sağ ol əzizim. İnşallah ki, komandamla birlikdə tezliklə bu da rütbələr açarsınız. Yüksək faizləri arzulayıram hər kəsə. Mən bir də sözü vermək istəyirəm bizim Aytən xanıma. Aytən xanım, əgər sizdə zəhmət olmasa, siz də komandanızın xanımlarını təbrik edərdiniz. Aytən xanım sizdədir yəqin ki. Aytən xanımın da komandasında xanımlar faizlərə qalxıblar. İnşallah onları da bir daha təbrik edirəm. İnşallah ki, onlardan da böyük nailiyyətlər gözləyirik. Aytən xanım, buyurun. Salam xanımlar, axşamınız xeyir. Mən də istəyirəm, deməli, komanda üzvlərimi təbrik edim. Nübar xanımı təbrik edirəm. Nübar xanım 3%-ə qalxıb, Evdar xanımdır, Rusiyadan qoşulub. İnşallah ki, Nübar xanım sizə gələn kataloqda daha yüksək faizlərdə təbrik edərik. Və Sevinç xanımı təbrik edirəm, o da Rusiyadan qoşulub, Evdar xanımdır. Yaşının az olmasına baxmayaraq, çox aktiv və məqsəd yönlü xanımdır. Mən inanıram ki, Sevinç sən öz məqsədlərinə tezliklə çatacaqsan. Hər birinizi təbrik edirəm xanımlar. İnşallah ki, gələn kataloqda sevin, sənə də yüksək faizlərdə təbrik edərik. Hər birinizi təbrik edirəm, hər birinizə uğurlar arzulayıram. Gecəniz xeyir, sağ olun. Sağ olun Aytən xanım, çox sağ olun. İnşallah komanda Allah hər birinizə bu biznesdə uğur qazanmağı qismət eləsin. Tezliklə bu uğur qazanmaq əlbəttə ki, öz əlimizdədir. Biz istəsək, çalışarıq məqsədli şəkildə, dayanmadan. Necə ki, bu biznesdəki olan imkanlar heç bir yerdə yoxdur. Bilirsiniz ki, biz işimizi evdən idarə edirik. Ya həm ailəmizlə məşğul olaraq, həm evimizə qonaq gələr, qonağımızı qarşılayırıq. Uşaqlarımızın tərbiyəsi ilə məşğul olaraq bu biznesimizi biz inkişaf elətdiririk. Yəni, burada müdür də biz özümüzü, bizim müdürümüz yoxdur. Ona görə biz işimizə bərk-bərk yapışmalıyıq ki, bu biznesdə tez bir zamanda uğur qazanaq. Çünki buradakı olan imkanlar əlbəttə ki, heç bir yerdə yoxdur. Plus da ki, biz işimizi evdən idarə edirik. Belə komanda, inşallah ki, hər birinizə bol-bol uğurlar arzulayıram. Tez bir zamanda rütbələr açılsın. Bundan da mən inanıram ki, bizim komandamız məqsədli şəkildə çalışır və tez bir zamanda rütbələr açılacaq. Məndən bu qədər. Həyəcanlıyam biraz, üzrlü sayın. Gecəniz xeyirə qalsın komanda.